He kardeşler, bu da ağanız turşusu. Kaka bura restoranıydı. Bura restoranıydı. Ağanız turşusuydu. Şükür bugünkü yüzden. Bəli, Allah şahitlerimize rahmet eylesin. Amin. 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 Ömür boyu bizə fəal. Allah təala bizə də can sağlığı versin. Göylərimizə can sağlığı versin. Amin qardaş. Yeldəniz, əm oğlu. Sən ürəksən, əm oğlusan. Şükür bugünkü günə ki. Şükür. Sən gətdin, atanı çıxartdın, qoşa suya. Allah təala bizə qismət eləsin. Bura bir gözəl restoranıydı. Deyə ora baxın, o tərəf var. Restoranıydı. Turşu restoranı deyirdilər bura. Ağanızın turşu ya. Hə, ağanız turşu restoranıydı. Mən də əm oğlum. Haycan. Laçından gələn bir dənə kuryat gətirmişəm burada. Beton. Qaydanda dolduracağıq hamısı. Ay sağ ol. Onu gətirmişəm ki, imiyyəndi buradan ağanız turşu suyundan onu dolduram. Ay Eldəniz, bu kapron silahına gedən harasıydı? O yuxarıdan bulaqdan ermənilər çəkib onu. Ondan toxumu kəsdi. Suya bax, suya bax. Bir kuşum içdiniz dostum. Bir dəmin belə saxla qadan alır. Amma indi mən sizə söyləyəyim. Deyir həyat yalan, ömür talan, dərdə düşsün, dərdə salan. O dağlardan məğrur qalan daş yerinə, kaş yerinə mən olaydım. Sınmayaydı qanatlarım, düz uçaydım dəli dağa, kaş yerinə mən olaydım. Əm oğlum, arz edirəm ki, biz bu torpaqlarda inşallah yaxşıyaq. İnşallah. Belə gəzməyə yox, nəyəsə yox, gəlmiyor. Şərəfsiz ermənilər qoymur, deyə biz buradan dönək. Neçə il indi biz bura gəlib gedirik? 2 ildir daha. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 2 ildir. Biz bu yolu keçirdik. Buradan bura dönüb bu ağanın tuşluğundan bir qurtum içəm. Amma oğlan, deyir yaman təcmurdur, tutdu yası, yəqin dəyişib tuş libası. Gəlmiş sərin mehi, təmiz havası, zirvələrin başı dumandı, çəndi, o dağın o özü bizim. Bunu hala çəkirlər, bu suyu. Gəzər, gəzər. Çıxasan səyahətə xan bulağına, adlayasan oradan Şuşa yaylağına, Kürt gözəlinin al yanağına, şeir yazmağa bir diləyim var. Yetişəydim Novruzun buz qarpızına, qatı bir qovqasına, Şükür bugünkü günümüzə qardaşlar. Allahın bugünkü gününə şükür ki. Bəli, bəli. Ən azından mən yox, biz yox. Ümumi biz yox, bizim evlatlarımız. Şəhidlərimizin evlatlarına borcluyuq. Darıxma, hər şeyi həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdı, ağlaya-ağlaya gedən Kəlbəcər. Laçına da aiddir. Allah Süzəyətə rəhmət eləsin. Sağ ol, əm oğlu. Rəhmətin məqar yazır ki, başına döndüyüm, bəhmən həqiqətən vətən həsrətini bir gün əvəzdən. Kəmər cığırları çox-çox basmasın, qoyma ki, teyzi mən əvəzdən. Bizdə hörmət çoxdur vətən quşuna. Hərləni bən qoncunan çaxmaq başına, o cürov ruhları topla başına, çaldır ədalət əsaz mən əvəzdən. Dərd ilə, düyünlə dolan könlümün, uyran könlümün, qalan könlümün, məndən olub orada qalan könlümün, bir dərin məzarın qaz mən əvəzdən. Məzahir alışıb çətin ki, sönə, vələnibdir başı dumana, sənə, səslə mövbalı sən dönə-dönə. Alıq təzə tərsiz, sən mənə vəzdən. Allah məzələ rəhmət eləsin. Allah rəhmət eləsin. Amin. Günlərim günlə. Sağ olun, qardaşlar. Sağ olun, var olun. Sağ olun. Əm oğlu, çıxasan səyahətə, xan bulağına, adlayasan oradan Şuşa yaylağına, Kürt gözəlinin al yanağına, şeir yazmağa bir diləyim var. Yetişəydim Novruzun buz qarpızına, Qatıq doğrasına, turşu yarxızına, tərəkəmə gözəli, təhlə qızına,
kurzun toxtmağa bir diləyim var. Arzu eləyirəm ki, sağ ol ayam ol. Biz o eldə, o kənddə, o obada yaşayaq. Elə bu dağlar əvvəlki maxarı baxarı olsun. Amin. Biz gün də, sabah da bir gün əmoğluyuq. O əmoğlu qoruyaq, saxlayaq. Yavaş yavaş verin dala çıxaq. Şükür bugünkü günə. Hamı məndən 2 il idi gəlirdim bura gedirdim soruşurdu ki dönürsən o suyun üstünə. Şükür ki mənə qismət oldu o sudan içmək. Ay babək maşınımızda fırçala var.